Son zamanlar kütləvi informasiya vasitələrində, o cümlədən siyasətçilərin çıxışlarında biz kifayət qədər dayanıqlı inkişaf məqsədləri haqqında eşidirik. Ümumiyyətlə, dayanıqlı inkişaf məqsədləri nədir? Söhbətə ondan başlamaq istərdim. Və bunu anlamaq üçün bizə ilk növbədə biraz tarixə ekskursiya etmək gərəkdir, elə hesab edirəm. Çünki dayanıqlı inkişaf məqsədlərindən əvvəl onun sələfi minilliyin inkişaf məqsədləri olmuşdu. BMT-nin 2000-ci ildə keçirilən sammitində, minilliyin sammitində, demək, dünyanın 191 ölkəsi hesab eləmirsə, o cümlədən beynəlxalq qurumlar, 20-dən çox beynəlxalq qurum, demək, minilliyin deklarasiyasını qəbul elədi və bu minilliyin deklarasiyasının tərkib hissəsində 8 hədəf qəbul edildi. Ölkələr demək qəbul elədilər ki, biz 2015-ci ilə qədər bu 8 hədəfə nail olmağa çalışacağıq. Demək, bu minilliyin inkişaf hədəfləri çox baza prinsiplər, baza hədəfləri də deyək. Məsəl üçün, birinci məqsəd ifrat yoxsulluğun aradan qaldırılması ilə bağlı idi. Tutaq ki, orada məqsəd var idi, ibtidai təhsilə qlobal şəkildə demək, nail olunmaq. Bu tip baza məqsədlər 2015-ci ilə qədər nail olunmaq hədəf qoyuldu ölkələr qarşılarına. Və təbii ki, indi siz soruşa bilərsiniz ki, proqres necə oldu? 2015-ci ilə qədər bu ölkələr buna nail olundu, yoxsa olmadı? Buna birmənalı cavab vermək çox çətindir. Çünki bəzi ölkələr həqiqətən çox demək, yüksək nəticələr əldə etdilər, bəzi ölkələr zəif nəticələr əldə etdilər, bəzi ölkələr müəyyən məqsədlər üzrə irəliləyiş əldə etdilər. Demək, bu baxımdan məsəl üçün götürək ifrat yoxsulluğun aradan qaldırılması üçün Çin, Hindistan, Braziliya kimi ölkələr həddindən artıq yüksək nəticələrə nail oldular. Lakin qeyd etdiyim kimi bir çox məqsədlərə tam şəkildə nail olmaq mümkün olmadı və heç o gözlənilmirdi də. Həqiqətən çünki ambisiyalı məqsədlər idi. Ancaq buna baxmayaraq BMT qurumları artıq 2012-ci ildən etibarən başladılar düşünməyə ki, 2000-ci ildən başladıq, 2015-ci ilə qədər bizim bu hədəf var qarşımızda. 15-ci ildən sonra gündəlik inkişaf gündəliyində nə olmalıdır? Və bu dialoq 2012-ci ildə başladı. Vətəndaş cəmiyyəti nümayəndələri, özəl sektor nümayəndələri, dövlət nümayəndələri bir yerə toplandılar və 2015-dən sonra qarşıya nə məqsəd qoyaq tipli bir müzakirələr başladı işçi qrupları çərçivəsində. Beləliklə 15-ci ilin sentyabr ayında dünyanın 193 ölkəsi dayanıqlı inkişaf məqsədlərini demək 2016-cı ildən etibarən bir hədəf kimi qarşılarına qoydular, inkişaf gündəliyi. Hətta bu 2015-ci ildə olan sammit demək 2030-cu il gündəliyi qəbul etdi ölkələr. Bu 17 inkişaf məqsədi onun tərkib hissəsi kimi demək qəbul edildi. Burada deadline, yəni son tarix 2030-cu il göstərilir və bir neçə cəhətə görə minilliyin inkişaf məqsədlərindən dayanıqlı inkişaf məqsədləri fərqlənir. Birincisi, burada 17 hədəf var, 17 məqsəd var və bu 17 məqsəd hər biri əvvəlki minilliyin inkişaf məqsədlərindən daha ambisiyalı, onun üzərində qurulmuş, onun yaratdığı inkişaf üzərində qurulmuş hədəflərdir. Məsələn, nümunə kimi deyək, minilliyin inkişaf məqsədində ifrat yoxsulluğa son idi. Burada dayanıqlı inkişaf məqsədinin birinci məqsədi yoxsulluğa son. Başa düşdünüz? Burada yəni söhbət ondan gedir ki, artıq cəmiyyət, bəşəriyyət dərk eləyir ki, biz daha bir ambisiyalı məqsədlərə çatmalıyıq. Minilliyin inkişaf məqsədlərində bizdə hədəf tutaq ki, ibtidai təhsilin universal olmağını etmək idisə, artıq bu dayanıqlı inkişaf məqsədlərində biz daha təhsilin digər pillələri də nəzərdə tutulur. Yəni bu baxımdan həmçinin 17 məqsəd demək insanın ağlına gələ biləcək, insan həyatının iqtisadi, sosial və ətraf mühiti əhatə edən demək olar bütün sahələrini əhatə edir. Burada o hər bir məqsəd üzrə hədəflər var və hər bir hədəfə gedən demək proqresi ölçmək üçün göstəricilər var, indikatorlar var. 193 ölkə qeyd elədiyim kimi, yəni bu demək 2030-cu il gündəliyinə qol çəkdi. O cümlədən Azərbaycan. Azərbaycan da hər 17 hədəfin hər birini, 17 məqsədin hər birini milliləşdirdi, prioritetləşdirdi və o 17 məqsəd daxilində də hədəfləri prioritetləşdirir. Səhv eləmirəmsə 88 hədəf prioritetləşdirilib Azərbaycan tərəfindən. Beləliklə, yəni bu ambisiyalı bir yola, inkişaf yoluna başladıq. İndi mən niyə buna ambisiyalı yol deyirəm? Çünki özünüz təsəvvür edin, məqsədlər həddindən artıq ambisiyalıdır. Sən dünyada olan yoxsulluğu tamamilə yox etmək. Dünyada nə qədər insan bu dəqiqə yoxsulluqda yaşayır? Azərbaycanda, Afrikada, Çində, Hindistanda. Bu, yəni o insanlara çatmaq baxımından
yəni birinci növbədə ambisiyalı hədəfdir. İkinci növbədə ona görə ambisiyalı hədəfdir ki, kifayət qədər maliyyə vəsaiti tələb eləyir. Və burada çox təəssüflər ki, söhbət milyardlardan getmir, trilyonlardan gedir. Yəni çox müxtəlif hesablamalar var. Məsəl üçün BMT-nin hesablamaları var, Dünya Bankının hesablamaları var və onların hesablamalarında illik trilyonlarla dollar investisiya tələb olunur ki, biz bu hədəflərə nail olaq. Ona görə də özünüz təsəvvür edə bilərsiniz ki, yəni artıq 5-ci ildir bu hədəflər qəbul olunmandan, 6-cı il başlayıb hətta. Buna baxmayaraq dünyanın ən qabaqcıl ölkələri, götürək elə bu sahədə həmişə qabaqda olan Skandinaviya ölkələrinin belə kifayət qədər problemləri var bu hədəflərə çatmaq üçün. SDG indeks deyilən bir indeks var, dayanıqlı inkişaf məqsədlərinə proqresi ölçən indeks. Orada məsələn qabaqda olan ölkələr həmişə adətən Skandinaviya ölkələri olur və siz o göstəricilərin, onların göstəricilərinə baxsaz, bir çox məqsədlər üzrə, hədəflər üzrə kifayət qədər onların da geri qaldığını görmək mümkündür. Bu baxımdan, yəni bu ambisiyalı məqsədlərə çatmaq üçün kifayət qədər ətrafdan, özəl sektordan, dövlət sektorundan, beynəlxalq təşkilatlardan külli miqdarda vəsait tələb olunur. Bax belə, mən başqa bir məqama da toxunmaq istəyirdim. Dayanıqlı inkişaf məqsədlərinin bayaqları qeyd etməyi unutdum. Əsas fərqləndirən cəhətlərindən biri də odur ki, o heç kəsi kənarda qoymamaq prinsipi üzərində formalaşır. Buna ingiliscə leave no one behind deyirlər, LNOB, hətta bəzən abreviaturadan da istifadə olunur. Belə o qədər populyar bir mövzudur. Burada əsas məqsəd odur ki, yəni bu təməl prinsipin mənası odur ki, heç bir şəxs kənarda qalmamalıdır. Nə qədər belə deyək, əgər bir vətəndaş belə tutaq ki, yoxsulluqdan yaxa qutara bilməyibsə, onda o deməkdir ki, biz bu məqsədə nail ola bilməmişik. O baxımdan bu prinsip dövlətləri məcbur edir ki, ilk növbədə əhalinin ən həssas təbəqəsinin ehtiyacları qarşılansın. Həssas təbəqələr təbii ki, ölkələrdən ölkələrə fərqlənir. Elə bir ölkə, məsələn, bəzi ölkələrdə gənclər həssas təbəqə ola bilər, bəzi ölkələrdə miqrantlar həssas təbəqə ola bilər. Ancaq ümumi qəbul olunmuş həssaslıq prinsiplərinə əsasən yaşlılar, qadınlar, müəyyən əqli və yaxud da fiziki qüsurlu insanlar, gənclər, bu qrup insanlar həmişə həssas təbəqə sayılır. Qeyri-formal məşğulluqda olan insanları məsələn nümunə göstərmək olar. Xüsusən də COVID-19 vaxtı biz gördük ki, kifayət qədər insan qeyri-formal məşğulluqdadır və həmin insanlar məhz bu qeyri-formallığın ucbatından heç bir dövlət köməyindən ala bilmədilər. Bu tip məsələlər demək bizim kontekstdə məsələn həssas qrupa aid edilə bilər bu insanlar. Mən COVID-dən bəhs elədim. COVID-dən elə bir bu növbəti hissəyə bir giriş kimi istifadə etmək istəyirdim bunu. Bildiyiniz kimi keçən ildən etibarən, 2020-ci ildən etibarən COVID pandemiyası insan fəaliyyətinin bütün sahələrinə çox böyük bir zərər vurdu və bu baxımdan dayanıqlı inkişaf məqsədlərinə olan proqresə vurulan zərbəni yəni hesablamaq mümkün deyil. Belə özünüz təsəvvür eləyin, 2016-cı ildən bu yana milyonlarla, bəlkə 10 milyonlarla insan yoxsulluqdan çıxarılmışdı, aclıq, səfalətdən çıxarılmışdı, təhsildə inkişaf var idi. Bəli, biz kifayət qədər geri qalırdıq, yenə də belə deyək, plandan. Lakin buna baxmayaraq çox böyük irəliləyişlər var idi. Ancaq əfsuslar olsun ki, COVID-19 pandemiyası çox böyük bir zərbə vurdu. Əldə olunmuş bu uğurların üstündən böyük bir xətt çəkdi. Bu yəni sırf Azərbaycan kontekstində də belədir, Avstraliya kontekstində də, Amerika kontekstində də, dünyanın istənilən ölkəsində. Ancaq burada bir maraqlı və təəssüf doğuran bir məqam odur ki, bu neqativ təsir heç də cəmiyyətdə bərabər paylanılmadı. Sırf əhalinin daha həssas təbəqələrindən olan insanlara daha çox təsir oldu. Məsələn, götürək, tutaq ki, qadınlar. Mən bayaq da vurğuladım. Azərbaycanda ümumiyyətlə və dünyanın bir çox yerində ön sahədə çalışan, COVID-lə mübarizənin önündə duran işçilərə baxsaz, burada tibb bacıları, həkimlər, sosial işçilər 70%-dən çoxu qadınlardır. Və dünyanın bir çox yerində bu belədir. Onlar fasiləsiz işləməli oldular, bəzən özlərini riskə atdılar həyatlarını və pandemiya həmçinin onların demək bu tərəfdən və digər tərəfdən də həm də maddi tərəfdən də böyük ziyan vurmağa başladı. Digər tərəfdən fikirləşək, həssas təbəqə məsələn bayaq qeyd elədiyim qeyri-formal məşğulluqda olan insanlar.
onları vurmağa başladı. Yaşlı insanlar, hansı ki gedib məsələn tənha yaşayan yaşlı insan və yaxud da ki hansısa bir fiziki qüsuru olan şəxs hansı ki mağazinə çıxıb özünə istədiyi bazarlığı eləyə bilmir və s. və ilaxır. Yəni bu tip məsələlərdə COVID-19 birbaşa olaraq bu leave no one behind dediyimiz heç kəsi kənarda qoyma prinsipinə birbaşa zərbə vurdu və irəliləyişi kifayət qədər geri atdı. Bu baxımdan ölkələr indiki mərhələdə bu COVID-la mübarizə siyasətini həyata keçirərkən bu öndə duran bir fikirlərdən biri olmalıdır ki, necə eləyək ki, bu geridə qalan illərdə buraxdığımız səhvlər, hansı ki COVID-19 vasitəsilə daha da pisləşdi, bunları biz necə eləyək ki, növbəti illərdə etməyək və 2030-cu il gündəliyinə nail olmaq üçün sürətləndirək proqresi. Mən indi qısa olaraq Azərbaycanın bu sahədə olan demək dayanıqlı inkişaf məqsədlərinə çatmaq uğrunda getdiyi yoldan danışmaq istəyirəm və qarşıda duran çətinliklərdən biraz bəhs eləmək istərdim. Demək Azərbaycan qeyd etdiyim kimi 2015-ci ildə bu sazişə qol qoyan 193 ölkədən biri idi və həmin ildən etibarən ölkə daxilində kifayət qədər işlər görüldü ki, bu dayanıqlı inkişaf məqsədlərini nail olunsun. Milli Koordinasiya Şurası yaradıldı, Milli Əlaqələndirmə Şurası, hansı ki, baş nazirin müavini səviyyəsində rəhbərlik olunurdu və o şuraya nazir və nazir müavinləri səviyyəsində bir qrup insan daxil edildi, hansı ki, bütün bu işləri, dayanıqlı inkişaf məqsədləri ilə bağlı olan işləri koordinasiya edirlər. Bundan başqa Azərbaycan Milli Könüllü Hesabat, Voluntary National Review deyirlər. Onları BMT-nin yüksək səviyyəli siyasət forumuna demək artıq bu il üçüncüsünü edəcək, o hesabatı verəcək və dünyada 3 hesabat verən çox az saylı ölkələrdən biri olacaq. İndiyə kimi 2 hesabat verilib 2017 və 2019-cu illərdə. Yəni bu baxımdan ölkədə məsələni belə deyək, dayanıqlı inkişaf məqsədlərinin prioritetləşdirilməsi göz önündədir. Və bəzi məqsədlərdə də kifayət qədər irəliləyiş var. Məsələn, birinci məqsəd yoxsulluğun aradan qaldırılması. 2001-ci ildə Azərbaycanda yoxsulluq 49% idi, belə milli yoxsulluq səviyyəsinin. 2019-cu il statistikasına görə 5%. Yəni və bu açıq desək, yəni statistikalarda müəyyən səhvlər bəlkə də ola bilər, statistika bəlkə müəyyən yanlışlıqlar, amma istənilən halda yoxsulluğun aradan qaldırılması və yaxud da azaldılması göz önündə olan bir faktdır. Lakin məsələyə biraz daha dərin yanaşsaq, bəzi problemləri görə bilərik. Məsəl üçün, yoxsulluq bəli azalıbdır kifayət qədər. Ancaq bir çox insan bu dəqiqə yoxsulluğa çox yaxın bir həddə maaş qazanır. Belə deyək, yoxsulluğa həssas bir vəziyyətdədir. Bu o deməkdir ki, hər hansı bir kiçik iqtisadi şok bu insanları təzədən atacaq yoxsulluq tələsinə. Məsəl üçün bunu gördük biz 2016-cı ildə, 15-16-cı ildə devalvasiya vaxtında o özü bir iqtisadi şok idi. Qiymətlərin qalxması, bizdə inflyasiyanın həmin il demək 2 rəqəmli inflyasiya oldu. Bu məsəl üçün şok kifayət qədər böyük sayda insanı çətin maliyyə vəziyyətinə qoydu. Eləcə də pandemiya vaxtı, yəni bu baxımdan sırf yoxsulluq statistikasına baxıb demək ki, biz yoxsulluq üzrə demək məqsəd 1-ə nail olmuşuq, o biraz özümüzü aldatmaq kimi olar. O baxımdan çox mühümdür ki, böyük belə şəkilə, böyük mənzərəyə baxıb bu boşluqları anlamaq və o boşluqları aradan qaldırmaq ki, səhərsi gün heç kim sığortalanmayıb ki, növbəti 10 ildə biz 2030-cu ilə qədər yoxsulluğu aradan qaldırmamaq üçün nəsə bir problem olmaya bilər. Eləcə təhsil sahəsində məsələn dünənə yaxın günlərə qədər Azərbaycanda məktəbə qədər təhsilə çıxış çox aşağı səviyyədə idi. Yəqin ki, çoxunuz razılaşarsınız, bu yeni bir trenddir ki, artıq dövlət də biraz investisiya qoydu bu sahəyə. Yəni bu növbəti bir məsələ. Yəni gender bərabərliyi biz nə qədər danışsaq da ki, kifayət qədər işlər görür, ancaq istər maaşları olsun, istər qadınların cəmiyyətdə rolu olsun, bunların hamısına baxanda görürsən ki, yenə də tam gender bərabərliyinə nail olmaq üçün qabaqda gediləsi həddindən artıq çox yol var. İndi mən qısa şəkildə danışmaq istərdim ki, yaxşı, biz deyirik ki, qabaqda görüləsi çox yol var. Nə etmək olar? Necə eləyək ki, biz dayanıqlı inkişaf məqsədlərinə nail olaq? Burada da 2 səviyyədə demək olar. Birinci səviyyə dövlət səviyyəsində iş görülə bilər. İkinci, biz şəxsimiz, individual insanlar. Başlamaq istərdim birinci danışmaq ki, biz bir fərd olaraq biz nə eləyə bilərik ki, dayanıqlı inkişaf məqsədlərinə nail olaq? Yəni burada əslində sırf məsuliyyətli vətəndaş olmaq yetərlidir. Məsələn, adi bir nümunə göstərək, ərzaq israfı.
Məsəl üçün BMT-nin hesabatına əsasən keçən il, üzr istəyirəm, 2019-cu ildə dünya üzrə 1 milyard tona yaxın ərzaq israf olunub. Bilirsiniz bu nə deməkdir? Bu o deməkdir ki, dünya üzrə istehsal olunan ərzağın hardasa 20%, hər 5 kilodan 1 kilosu atılıb zibilə. Bura aiddir sizin, bizim kimi individual şəxslər, restoranlar, sənaye və s. və ilaxır. Yəni cəmi hardasa 1 milyard ton demək ərzaq israf olunub. Amerika Birləşmiş Ştatlarının ərzaq israfına baxsaz, hardasa 50 milyard dollar dəyərində ərzaq israf olunur bir ildə. Bunlar hamısı çox böyük rəqəmlərdir. Məsələn, mən qeyd etdiyim bayaq rəqəmi belə vizuallaşdırmaq üçün belə bir şey təsəvvür eləyin. 40 tonluq böyük yük maşını, o 40 tonluq böyük yük maşını dalbadal düşsəz, o 1 milyard ton ki mən deyirəm, onu 23 milyon ədəd hardasa o maşından lazımdır və onu dalbadal düşsən yer kürəsini 7 dəfə dövr eləmək olar. Təsəvvür edin, o qədər hər il ərzaq zibilə atılır. Azərbaycan daxilində orta hesabla bir şəxs il ərzində 93 kilo ərzaq zibilə atır. Yəni biz qidamızı düzgün aparsaq, biz düzgün planlaşdırma etsək, bunun özü dayanıqlı inkişaf məqsədi 2, aclığa son. Dünyada nə qədər insan ac yatır, biz ona qənaət etmiş olarıq. Amma burada bir maraqlı məqam odur ki, burada zəncirvari reaksiya var. Məsəl üçün, siz o ərzağı zibilə atmamaqla daha az ərzaq istehsal olunmağı, həmçinin o deməkdir ki, daha az su israf olunacaq, daha az elektrik israf olunacaq və bu dayanıqlı inkişaf məqsədi 6, 7 enerji, su məsələlərindən bəhs edir. Yəni artıq bir əməllə siz 2-3 dənə SDG, DİM üzrə demək proqresə töhfə verirsiniz. İşığı söndürmək. Yəni boş olan otaqda işığı söndürmək. Bəzən olur yadımızdan çıxır, bəzən səhlənkarlıq eləyirik. Yəni bu tip məsələlərdə bir insan olaraq bizim boynumuza bu bir yük düşür ki, biz etdiyimiz hərəkətlərin yəni düşünək. Yəni biz niyə bunu eləyirik? Biz bunu yəni israfçılıq etməmək lazımdır. Dövlətlər də mən qeyd etdiyim kimi, yəni kifayət qədər işlər görür Azərbaycan hökuməti daxil olmaqla. Lakin bəzi məsələləri mən Azərbaycan kontekstində qeyd etmək istəyərdim ki, yəni çox yaxşı olardı ki, bu tip məsələlərə fikir verilsin. Məsələn, dünyanın bəzi ölkələrində bu SDG-lər üzrə qabaqcıl təcrübələrində belə bir şey var ki, SDG budgeting deyirlər. Yəni bu dayanıqlı inkişaf dövlət büdcəsindən ayrılan hər hansı bir vəsait, tutaq ki, yol tikintisi olsun və yaxud olsun məktəb tikintisi, xəstəxana tikintisi, o dayanıqlı inkişaf məqsədlərinə necə təsir eləyəcək? Onun demək kəmiyyət şəkildə büdcələşdirilir, büdcədə qoyulur və artıq beləliklə dövlət büdcəsinin dimlərə necə təsir etdiyi birbaşa görünür və həmçinin bu dövlətin ayırdığı prioriteti, yəni göstərir ki, biz bu məsələyə necə belə prioritet şəkildə yanaşırıq dayanıqlı inkişaf məqsədlərinə. Başqa bir nümunə göstərmək istəyirəm. Əks mərkəzləşmə və mərkəzləşmə. Bakıda, Azərbaycanda özünüz bilirsiniz ki, istər iqtisadi, istər sosial həyatın demək olar böyük əksəriyyəti Bakıda cəmləşib. Regionlarda həm iş yerləri baxımından, həm təhsil müəssisələri baxımından, həm sosial həyat baxımından kifayət qədər yəni fərq var Bakı ilə arasında. Və dayanıqlı inkişaf məqsədi 10 inequalities, qeyri-bərabərlikləri aradan qaldırılması ilə bağlıdır. Burada həm regionlardan söhbət gedir, həm zümrələr arası qeyri-bərabərlikdən söhbət gedir. Və biz indi özünüz təsəvvür eləyin, hökumət bəzi belə deyək, addımlar atmaqla, tutaq ki, universitetlərin bəzilərini kənara köçürməklə, Zaqatalaya, Qəbəliyə, daha yaxın olan Şamaxı, İsmayıllıya köçürməklə artıq təsəvvür edirsiniz nə qədər insanın Bakıdan çölə çıxartmağa, Bakının həm belə deyək, mərkəzində boşluq yaratmağa, həmçinin regionların inkişafına töhfə vermiş olar. Məsələn, bu bir adi bir nümunədir və mən əminəm ki, mən bu məsələni çox müzakirələr eləmişəm. Bir çox tələbə, istər müəllim olsun, böyük məmnuniyyətlə gedib Qəbələdə kampusda yaşayar. Mənim özüm tələbə olsaydım, böyük məmnuniyyətlə gedib orada yaşayardım və özünüz fikirləşin, bu regionun inkişafı üçün nə qədər şeylər gətirərdi. Yeni iş yerləri, kampuslar, restoranlar, kafelər, bunlar hamısı nəqliyyat, o regionlar arası nəqliyyat və s. və ilaxır. Yəni bu bir addım atmaqla yenə də, bax, DİM 10 dedim, qeyri-bərabərlik. Lakin iş yerləri, aclıq, yoxsulluq, bu tip şeylərin hamısına demək olar digər DİM-lərə də birbaşa təsir edən addım ola bilər. Və yaxud Bakının mərkəzini tutaq ki, avtomobillərdən azad etmək, böyük parkinqlər tikmək və şəhərin kənarından gələnlər parkinqdə maşınını saxlayıb, oradan o tərəfə hansısa elektromobillərdən və yaxud velosipeddən
istifadə edərək getmək. Velosiped yollarının tikilməsi, bunlar hamısı yenə deyirəm, bəziləri asan, bəziləri çətin, bəziləri ucuz, bəziləri baha başa gələn addımlardır. Ancaq bunların hər biri əgər dayanıqlı inkişaf məqsədləri siyasətin mərkəzində durursa, bunların hər biri görülə bilər və görüləcək addımlardır. Yəni və bayaq qeyd etdiyim kimi biz öz şəxsimiz, individual olaraq biz bunu öz zehnimizə yerləşdirə bilsək, əslində çox da çətin bir şey deyil. Sadəcə belə deyək, məsuliyyətli vətəndaş olmaq gərəkdir. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.